Salam, değerli Azerbaycanlılar. Her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Yadınızdadırsa, 3 gün bundan əvvəl mən Lura Əliyeva var. Müğənni, hansı ki erməni mahnısını oxumuşdu. Bunun haqqında mən müvafiq orqanlara müraciət elədim. Şəxsən Vilayət Eyvazova müraciət elədim ki, Lura Əliyeva həbs olunmalıdır. Törətdiyi cinayətinə görə. Bəli, Lura Əliyevanı aparıblar polis idarəsinə. Amma Vilayət Eyvazı, nədənsə Lura Əliyeva hələ də həbs olunmayıb. Ay oğraş, ay valideynlərindən bir xəbər. Sənə ələ mən belə yüngül söz dedim. Allaha and olsun deyirəm sənə. Lura Əliyeva məsuliyyətə cəlb olunmayacaqsa, çıxıb Azərbaycan xalqından publicni üzr istəməyəcəksə, o torpaqda yatan bacım var ha. Bak, onu çıxardacam ortaya. Vilayət Eyvazı, Azərbaycan xalqını az doluyun. Az ələ salan. Ay oğraş, necə olur? Biz haqq yolunda ola ola adımızı ermənilərə bağlayırsınız. Anasını, bacısını tanımayanlar da bizə şərhlər yazırlar burada ki, ermənilərə işləyirsiniz. Ermənilərə işləyən bir havasında özünüzsünüz. Oğraş yığını. Müğənni çıxır, erməni mahnısı oxuyur. Hamınız belə səsinizi udmusunuz. Nəyə? Qorxursunuz ona cavab yazmağa. İt küçüyü. İt sürüsü trollar. Sizə səslənirəm. Anasından, patısından, arvadından bir xəbər oğraşlar. Vilayət Eyvazı dərhal həbs olunmalıdır. Aparıb polis idarəsində yalandan onu orada danışdırmaqla deyil. Mən prezidentimi sevirəm, Mehri Quşumu sevirəm, nə bilim Leylanı sevirəm. Mənə bu sözlər lazım deyil, əkşi. Mənə lazımdır ki, desin, mən pox imişəm, ölüb ölümünü yanıma almışam, Azərbaycan xalqından üzr istəyirəm, pox imişəm, nəslə bə nəslimin ağzı ilə. Bax, mənə bu lazımdır. Bir müğənni bugünləri çıxıb erməni mahnısı oxuyursa, o birisilərə örnəkdir. Və o birisilər də sabah bunu edəcəklər. Biz gərək bunun ağzına elə zibili yığaq ki, digərlərinə dərs olmalıdır. Vilayət Eyvazı, ağıllı ol, Allaha and olsun deyirəm ki, bacının ruhuna nə qədər şey etsin deməmişəm, dərhal həbs elə.